sizi Bakının məşhur küçələrindən birində, köhnə Telefonlaya, indiki 28 May küçəsində yerləşən Lüteran Xilaskar Kilsəsindən salamlayıram. Hazırda kamera və orqan musiqi zalı kimi fəaliyyət göstərən bu bina Bakının tarixi əhəmiyyətli memarlıq abidəsidir. Azərbaycanda lüteranlıq Yelenendorf ve Annenfeld Alman koloniyalarının yaranmasından sonra yayılıb. 1864-cü ildə Moskvadan Bakıya Ehler, Debur qardaşları Ottelins ve başkaları köçürlər. 1870-ci ildə Bakıda qurulmuş Evangelik Lüteran icmasının təşkilatçıları da məhz Alman lüteranlar olurlar. Amma 1873-cü ildə Robert Nobel ile birlikte Bakıya həm də lüteran inanclı İsveçlilər de köçür. Evangelik Lüteran icmasına mühendis Tol, əzacı Karl Ehler, mexanika zavodunun sahibi Otto Lenz, kəşfiyyatçı Richard Zorgin'in atası Wilhelm Zorge ve İsveçrəli Sundgren daxil idi. 1878-ci ildə icmanın üzvləri Bakı Şəhər İdarəsinə müraciət edərək onlar üçün ibadət evi və ibtidai məktəb binası üçün bir ərazinin ayrılmasını xahiş edirdilər və müraciətdə həmin bu ərazi keçmiş Nikolayevskaya, indiki İstiqlaliyyət küçəsində yerləşən və Bakı Şəhər İcra Hakimiyyətinin yerləşdiyi ərazinin olması istənilirdi. Bu 1879-cu ildə kilsə sovetinin üzvləri Otto Lenz və başqaları yenidən şəhər idarəsinə müraciət edərək onlar üçün ibadət evi və məktəb binası üçün yer ayrılmasını təkidlə xahiş edirlər. Şəhər idarəsi onlar üçün yer ayırır. Həmin bu ərazi keçmiş karantinaya indiki Həzi Aslanov küçəsində olur. Lakin onlar bu ərazinin çox kiçik olduğunu deyirlər və keçmiş Telefonlaya indiki 28 May küçəsində yerləşən məhz bu ərazini onlardan xahiş edirlər. Və beləliklə, nəhayət ki, 14 ildən sonra 2 yanvar 1886-cı ildə bu ərazi icmaya təhvil verilir. Amma nədənsə onlar ayrılan bu ərazidə deyil, 1886-cı ildə keçmiş Suraxanski, indiki Dilarə Əliyeva küçəsində məktəb binası inşa edirlər və həmin o məktəb binası bir neçə il ibadət evi kimi fəaliyyət də göstərir. Lakin 8 il sonra, 1894-cü ildə onlar ümumi yığıncaqda kilsə inşa olunmasını qərarı alırlar. Kilsənin layihəsini Johann Edel hazırlasa da, inşası 24 yaşlı gənc memar Karl Ehlerin qardaşı oğlu Adolf Ehlerə həvalə olunur. Nəhayət ki, 21 mart 1896-cı ilin bazar günü kilsənin təməl qoyma mərasimi baş tutur. Həmin o mərasimdə ilə kilsənin adının da xilaskar olacağı qeyd olunur. Kilsə Nobel qardaşlarının və dindarların iyanələri əsasında 70 min rublə başa gəlir. Bina neogotika üslubunda inşa olunub və binanın belə mühtəşəm olmasında təbii ki, memarın əməyi qədər Bakı karxanalarının əla keyfiyyətli daşı və Bakılı sənətkar ustalarının əl işi də böyük rol oynayır. İllərlə çoxsaylı müraciətlər əsasında tikilən bu kilsənin 1934-cü ildə sökülməsi qərarı verilir. Sovet hökuməti və Stalinə ünvanlanmış məktubda bu kilsənin qorulub saxlanılması və kilsə ziyarətçilərinin ömürlərinin sonuna kimi yoldaş Stalin üçün dua etmələrinə icazə verilməsini xahiş edirlər. Müqəddəs Bakirə Məryəm Kastolu, Aleksandr Nevski, Müqəddəs Varfolomey, Müqəddəs Fadey kilsələrindən fərqli olaraq Xilaskar kilsəsi sökülmür. Niyəsi yəqin ki, sizə də çox maraqlıdır. Çünki 1934-cü ildə Sergey Kirovun qəfil ölümündən sonra Sovet hökuməti ona təcili olaraq Bakıda heykəl ucaldılmasına qərar verir və bu işi də heykəltaraş Sapsaya tapşırırlar. Sapsay əsər üzərində işləmək üçün ona hündür tavanlı bir binanın lazım olduğunu və ona məhz Xilaskar kilsəsinin ayrılmasını xahiş edir. Beləliklə, Xilaskar kilsəsi emalatxana kimi Sapsaya təhvil verilir. Ona görə də kilsənin sökülməsi bir müddət təxirə salınır. Hazırda bina kamera və orqan musiqi zalı kimi fəaliyyət göstərir və Bakıda olan iki orqan alətindən biri də məhz bu binada yerləşir. Müzik
Tolerantlığı ilə bütün dünyaya örnək olan ölkəmizdə bu cür abidələr xüsusi qayğı və diqqətlə qorunub saxlanılır. Elə ona görə də biz də düşündük ki, əgər missiyamız sizə Bakı haqqında danışmaqdırsa, mütləq bu abidə haqqında da sizə söhbət açmalıyıq.